Caz və hip-hopun sintezi olan gospel musiqi qrupu Azərbaycanda səfərdədir. Qrup Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin ritm yol proqramının bir hissəsi olaraq Bakıdadır. Ştatından olan bu 4 nəfərdən ibarət qrup Grammy mükafatına nominasiya edilmiş gospel musiqi qrupudur. Gospel musiqisi ənənəvi Amerika caz və blues musiqilərinə bənzəyən yüksək enerjili və ritmik musiqidir. Bir vaxtlar Amerikada qara dərililərin hüquqlarını müdafiə edən Martin Luther King də onların bərabərlik tələblərini məhz bu musiqi vasitəsilə səsləndirilmiş və bugünə kimi bütün Amerikada populyar olaraq qalır. Qrupun rəhbəri Melvin Williams gospel musiqisi ilə Azərbaycan cazı arasında oxşarlığı kəşf edib. Bizim ifa etdiyimiz gospel musiqisi ilə Azərbaycan musiqisi arasında böyük oxşarlıq ondan ibarətdir ki, hər ikisi insanların qəlbinə yönəlib. Azərbaycan xalqının qonaqpərvərliyini isə xüsusi qeyd etməliyəm. Bundan əvvəl Xaçmazda da olmuşuq. Bizi bu cür xoş qəbul etdikləri üçün insanlarınıza təşəkkürümüzü bildiririk. Bakı Caz Mərkəzinin səhnəsində yerli gənc musiqiçilərin Azərbaycan cazını səsləndirməsi və bir-birindən həm uzaq, həm də yaxın görünən hər iki musiqinin sədalarının birləşməsi isə deyəsən hamının ürəyindən oldu. Gospel musiqi qrupunun Bakıya səfəri Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin ritm yol proqramının bir hissəsidir. Amerikanın Azərbaycandakı səfirliyinin mədəniyyət məsələləri üzrə ataşəsi Chris Jones deyir ki, gospel qrupunun Azərbaycana gəlməsi onu göstərdi ki, musiqinin bir dili var və onu bütün xalqlar anlayır. Bu səfər Amerika xalqı ilə Azərbaycan xalqı arasında mədəni əlaqələrin möhkəmləndirilməsi üçün təşkil edilib. Musiqinin dili beynəlxalq dildir və hər kəs tərəfindən eyni cür qəbul edilir. Melvin Williams qrupunun gospel musiqisi, caz və hip-hop musiqilərinin qatışığı olaraq Birləşmiş Ştatlar və Avropada geniş auditoriya tərəfindən dinlənilir. Onu da qeyd edək ki, bu qrup Bakıdan əvvəl Xaçmazda konsert proqramı ilə çıxış edib, qarşıda isə onlar Kürdəmirdə də növbəti konsert proqramı ilə çıxış edəcəklər. Cahan Əliyeva, Rizvan İsmailov, INS.